saçını beyazsa her şey kanun adalettir. Sağ ol. Ben düzgün. Lan kemiğe gelmemiş Ali. Bir tür adam yıkın. Bakmıyor lan. Kardeşini. Ya bu öldürdüğünü ben öldürüm. Siz iddia ediyorsunuz ki bu cinayet içinde bir neçə adamın eli var. Bəli, 5 nəfər baba eli gör neçə dəstə yığım çakıraları. Gör neçə dəstə yığım mənə. Ədavət nə üçün də baş verir? Ədavət heç vaxt istəmirdim, öldürmüşəm. Prezident mənim prezidentim məni bu boyda qoy oturum, hem əmrən dayanır. Oturun, oturun. Nə yaparız o bunlar belə Bunlar kimdir mənə belə eləyələr? Kimdir? Kimdir ana bak kuldur? Bir dəqiqə ben təhkirə yol verim. Sen təhkirə, sen kimsin? Bir dakika, özür istedim, bir dakika. Tekre yol verme. Tekre yol verme. Let go. Tekre yol verme. Bir dakika. Ha, kimiydi diyen ki karşı taraf mövqeyi? Gelsin. Sana söz ver. Devam sandık edin. Tamam, tamam, tamam. Tamam, tamam. Tamam, tamam. Tamam, tamam. Kardeşler için karşılan mövqeyi bu da çekilir. Buyur kardeş, buyur. Kanal önünüz, karşı tarafın həmişə fikrini buyurun. Deyib ki, dinləməyə hazıram. Bəli. Burada indi kanal 13 yerinizdədir. Bəli, burada. Burada məsələ proses oldu. 10 nəfərdən artıq prosesə buraxmadılar. Aha. Yəni bilirsiniz ki, pandemiya ilə bağlı. Yəni vəkillər iştirak edədilər, öz sözlərini dedilər. Artıq hazırlıq prosesi başladı. Aha. İndi məhkəmə baxışı başqa vaxta təyin olunur. Sadəcə burada hansısa bir şər atmaq, böhtan atmağın yeri yoxdur. Biz hüquqi demokratik dövlətdə yaşayırıq, bunu mən deyirəm, bunun da arxasında dayanıram və hər şey qanun çərçivəsində ədalətlə həll olunacaq. Başqa söhbətə burada ehtiyac yox. Xanım, qarşı tərəfin nümayəndəsi bildirir ki, həmin cinayət işində 5 nəfərin deyir əli var. Buna münasibət. Yalan söhbətdir. Yalan söhbətdir. Hələ biz narazıyıq ki, o da Zaharov işdə ittiham olunub. Bugünkü gündə onunla da bağlı araşdırmalar gedir. Orada bizdə olan məlumata görə araşdırma da aparılır ki, Zaharovun orada bir də günahı yoxdur. Sadəcə İttiham irəli sürünən öldürən başqasıdır. Aha. Sadəcə Zaharo da burada tövsif olunub. Onunla da başlı bizim məhkəməmiz var. Ədalətinə inanırıq. Allah qoysa inşallah ədalət qalib gələcək. Və növbəti deməli, bir sualımız da var ki, bu cinayət nəyin üstündə baş verib? Şəxsə davətdir, yoxsa maraqlardır? Onları artıq o bəlkə prosesi gedir. Olan öz arasında olan, Həsənlə öz aralarında olan mübahisədir, olur və Keç kimsə məzik ki, bu ölüm hadisəsi olmasın. İndi olub, ana da başa düşürük. Amma ana vəkilləri təhqir eləyə bilməz, tənqid eləyə bilməz. Qanun... Yəni, qardaş, biz onu təkəndən sonra sütə çəkəcəyik. Yəni, qanun... Sadəs... Yəni, öyrənməyik. Bir tərəfli fikir aparır. Yəni o proseslərdə görərsiniz. Baxın bir yana o kanal indi bir tərəfi fikrini bildirib, qarşı tərəfi bildirir. Amma qarşı tərəfi də bir irəli bir məsələ var da mənim. Bir kanal el eləyirsə, digərləri də belə deyil deyə bir şey yoxdur ortada. Bizdə cinayət törədilən məsuliyyətə cəlb olunur. İş gedir. Yaxşı, heç bugünkü gündən indi araşdırma aparılacaq. Bugünkü gündə həmin o mərhum rəhmətə gedən Emin bilinmir saat bu 11-də çöldə nə işi var idi? Belə deyək, iddiam irəli sürülmüşdü. Bunun da əvvəllər məhkumluğu olmuşdu. Və bunun belə deyək, cinayət məcəlləsində silahla buna cinayət işi qaldırıblar. Bu həmin vaxtı ev tutsallığında olub. Onlar bu kanallarda... Mən qapımı niyə çalıb çəkirsən? Belə şeylər olmaz, ayıbdır. İnşallah özü olur. Ədalət özü qalib gələcək. Danışın çəkər, bizim işimi çəkmək. Gedin şahidlər çəkin, gedin o problem olanları çəkin. Sizə mafiya lazımdır belə. Gedin normal insandan problemlərini çəkin. Bilirik nə cür çəkin. Bir dənə şahid haqqında bir məqalə hazırlayın. Hazırlayın. Görməmişik. Kanal 24 ancaq başqa şey. Kanal 24 başqa şey, biz azaz sözlə kanal oru çəkin. Ama bir xahişimiz var kanalda, xahişimiz var ki, bu kanallarda. Buyurun, buyurun. Xahiş edirik, kəsir-kəsir verməyin. Yox, canlı gelir, baxın. Nədir? Hər şey göz qabağında olsun. Yəni olur da burdan kəsirlər, oradan vururlar, insanın danışığı da savadsız alınır. Amma o yollara yol verməyək. Tam canlı yayım gedir, bizdə tam
Lazan çoxdan bizi tanımağına tanıyırlar, necə insanı. Amma ki, hər şey yani qanun qarşısında hamımız bərabər. Görə də hamımız qanun qarşısında. Təşəkkür edin, sağ olun. Məhkəmənin də səs salın.